Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Haber verdiğimiz Nazirlər Kabineti yanında operativ qərargah Şəki Bazar ASC-də epidemioloji vəziyyətə dair məlumat yayıb. Məlumatda qeyd edilir ki, Şəki Bazar ASC-də baş verən bu halın risk mənbəyi olduğunu nəzərə alaraq bazarın ərazisində müvafiq sanitar-epidemioloji tədbirlərin görülməsi məqsədilə bazar 18 sentyabr 2020-ci il tarixdən etibarən qəbul edilmiş qərara uyğun olaraq 3 gün müddətində bazarın fəaliyyəti bütünlüklə dayandırılıb. Yoluxma artma dinamikası ilə davam edərsə, ölkə üzrə yenidən sərt karantin rejimi elan edilə bilərmi? Big Az xəbər verir ki, bununla bağlı son xəbər Az'a danışan Profesör Adil Qeybulla bildirib ki, Şəkidə bazarın bağlanması onu göstərir ki, orada epidemioloji vəziyyət yaxşı deyil. Ölkə üzrə də bu qayda tətbiq ediləcək. Arda epidemioloji ocaq varsa oranın kapadılmasına gediləcək. Payız fəslində digər soyuq dəymə xəstəlikləri artacaq. Bununla bağlı operativ qərargah müəyyən işlər görülməlidir. Bütün ambulator xidmət və digər sahələr tam hazır vəziyyətə gətirilməlidir. Koronavirusla yanaşı soyuq dəymə xəstəlikləri də qızdırma ilə müşahidə olunur. Bu zaman differensial müayinə önəm kəsb edir. Vəfalı məkanlarda sərt karantin davranışlarına nəzarət gücləndirilməlidir. Təəssüf ki, insanlarımızın bəziləri karantin qaydalarına əməl etmirlər. Yoluxma artsa belə inanmıram ki, yenidən evdə qal karantininə geri qayıdılsın. Amma ayrı-ayrı sahələrdə yenidən məhdudiyyətlər qoyula bilər.